Yok vallahi bilmiyorum. O eğer oradan kimse maraklansa sen me şeyle me gösterdiğine direnç için bundan da pul alıplar ne kadar. O da sesin kulak astırmıştı mı? Benden de pul alıp mısın? Ha, sen o da sen kimse zengin dilese direnç okulundan da 500 maat alıp müdürün otağında, zabitin otağında. Bu me de zengilesinler, ben de diyeceğim o. Faktör var. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Zamir Əzizov bildirir ki, rayonun məşğulluq mərkəzinin əməkdaşı Musa Ramazanov insanlardan müəyyən məbləğdə pul alaraq 190 manat bir dəfəlik müavinət verilməsi üçün adını yazır. Bak bu Sabirabad rayon məşğulluğudur. Bak kalmışıq bak burada Sabirabad rayon məşğulluğu ne güzel. Musa Ramazanov öz qohum ağrabəsinə, öz qonşularına 30 manatdan alır, 190 manatı yazır. 400 nəfər adam kalmışıq burada həyətdə çöldə. Şikayetçi qeyd edir ki, 1 il 6 aydır məşğulluq mərkəzində adı olmasına baxmayaraq, nə işlə təmin olunur, nə də 190 manat bir dəfəlik müavinət verilir. 1 il 3 aydır orada işsiz kimi qeydiyyətdən və işlə təmin eləmirlər. Qalmışam gecələy, iş versinə işləyir, dost emimiz evdə iş. Kartlar Musa Ramazanovun qohumlarındadır, orada işçi var, baş məhsulasıdır. Qalmışam 190 manat düşmür, iş verin işləyir də qardaşı. Bir lütfadə siz kimi qeydiyyətdən, baxsınlar görsünlər nə məsələdir. İşlə təmin eləsinlər bizi. İş yerə də gəlib, bak burada məşğulluq idarəsindədir. Vermir, Musa Ramazanov deyir ki, mən beləyəm. Kasım küsümeye kaldığında görevler ölmedi.